Bugün Azərbaycanda iqtisadi sahədə, siyasi sahədə, xarici siyasətlə bağlı elə vəziyyət yaranıbdır ki, bəzi hallarda mənə deyirlər ki, bəlkə biraz yavaşlayaq, bəlkə bu qədər sürətlə getməyək, çünki bəziləri bu qıcıqlandırır. İndi Bakının gözəlliyi, ondan sonra digər şəhərlərimizin, dünyada xaos, indi böhran, toqquşmalar, gündə baxırıq xarici kanallara, polis dəyənəklə nümayişçiləri nə qədər əzir, döyür, öldürür. Yəni deyirlər bəzi hallarda ki, bəlkə biraz yavaşlayaq, çünki çox bir sürətlə gedirik qabağa. Bəlkə də məntiq var burada da, qıcıqlandırmamaq. Amma mən özüm də fikirləşirəm, görün, vəziyyət nəyə gətirib çıxarıb ki, Azərbaycan indi o qədər inkişaf edibdir ki, bizə deyirlər ki, siz biraz yavaşlayın, çünki sizə çox sürətlə gedəndə başqa ölkələrdə buna qısqanclıqla yanaşırlar. Amma eyni zamanda mən tam əminəm ki, biz bir necə addım da yavaşlaya bilməliyik. Biz irəliyə getməliyik. Çünki həllini gözləyən məsələlər çoxdur. Dünya dinamik şəkildə inkişaf edir və bir ay, bir həftə gözləmək olmaz. Biz hadisələri qabaqlamalıyıq. Xarici siyasətdə, iqtisadi sahədə, texnologiyalar sahəsində. Bax, bu Gözəl Diplomatik Akademiyanın üstünlüklərindən biri də odur ki, burada ən müasir texnologiyalar tətbiq olunur. Bizim gənclərimiz bu texnologiyalar əsasında təhsil alacaqlar. Yəni yeni texnologiyalar, kosmik sənayesinin inkişafı da yəni bəzilərə belə təəccüblü gəlib ki, Azərbaycan kimi ölkədə kosmik sənaye necə ola bilər? Niyə də olmasın? Niyə də olmasın? Bizim istedadlı kadrlarımız var, maliyyə resurslarımız var. Və gələcəyə baxışımız var. Ona görə bir addım da biz yavaşlamayacaq. Biz irəliyə gedəcəyik, öz istədiyimizə nail olacağıq və əminəm ki, öz suverenliyimizi bərpa edəcəyik. Və bir gün gələcək Azərbaycan bayrağı Şuşada və Xankəndidə dalğalanacaqdır. Sağ olun.